İndi keçək dərsin başından. Aduşum. Yadında qalar da yəqin ki. Gərək deyərdim təkrarla sonra soruşum. Hanı bu şeirlər? Bunu danış görüm. Bir, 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 iki. Ora baxmadan. Bizim, bir, iki, bizimki, üç, dört, kapını ört. Beş, altı, daş altı, yedi, sekiz, frengiz, dokuz, on, kırmızı don. Aferin. Aferin. İndi Bu çok kolay. Hələ. kolay. İndi sənə çətin deyəcəm, gözlə. Bunu de. Döyüyor. O Dərsə şey- gedən bir uşağı. Hə, dərsə gedən bir uşaq çıxdı biz üstə qoça, sürüşdü birdən-birə, dəydi üz üstə yerə. Uşaq durub neynədi? Buzağı belə söylədi. Sən nə yamansan, abuz, adam yıxarsan, abuz, az qal ömrüm səni, yaz gəl ata gəl, Asiya, dönərsən axı gedərsən. Sonra bunları heç bilirəm ki, sən bunları əzbər bilirsən. Gözəl. Nağılları. Nağıl, şeir yoxdur. Şeiri axtarıram. Yanğın Aşkım. niyə bu? Onu bilirəm ki, sən əzbər bilirsən. Şeiri deyirəm. Bunu de. Üç qardaş bir qutuda. Yox. Keçmisiniz? Yox, Keçməmişsiniz. şeirdir. Şeir deyil. Şeirdir. Keçmişəm. Hə, biri deyilsən də. Hə, onu da gözlə. Şey, bunu bilirsən də yaşıl. Hə, yaşıl Gözlə. işıq, Hə. yaşıl işıq yananda, maşınlar dayananda, yolu yox. Yaşıl işıq yananda, Aha. maşınlar dayananda, Hı. Yolu. yolu cəd keç yuplama, hala gəl. Aha. Tamam. Ayaq saxla bir dayan. Yolu keçmə burada. Keç yeraltı keçiddən, uzaq ol təhlükədən. Aferin. Aferin. Bu Deyən şeir burada. Nağılları soruşmuram. Nağılları mən bilirəm ki, sən əzbər bilirsən. Deyən görə. Bunu keçmisiniz ağıllı Ömər. Hə. İndi Deyən, deyən. İndi 6 yaşım var, daha böyük oğlanam, bacımla təşkallar, işə gedən ana. Bilirəm ki, kibritlə heç vaxt oynamaq olmaz. Mhm. Məx, mətbəx. Məktəbdə ya Qaz. qaz yananda, yanında durmaq olmaz. Ütü qaçıb bıçağa, əlimi uzatmaram, oyuncaqla oynasam çox onu yığaram. Elektrik xəttinə gəlmə, gərək dəyməsin əlim, bununla öyrədir atam, anam, müəllim. Aferin, aferin, aferin. Sənə qurban olum. Nağılları soruşmam. Bilirəm ki, nağılları sən əzbər bilirsən. Bu şeiridir. O, o Çayda. İsti hava yayda. İsti havada, yayda, uşaqlar çimir çayda, çimə kaş yerdə, çimə bilmirsən əgər. Yox, Üzmək. üzmək bilmirsən əgər. Çox getmədən ola bax təhlükə yaranır. Ah, sənə qurban olum mən. Olum mən. Olum qurban. Sonra nə şeiriniz var idi? Kitabı sən əzbər bilirsən. Bunu keçmisiniz. Ağıl, hə, ağıllı oğlum oyan qiymətlidir hər zaman. Tez oldu get məktəbə, sağ ol elmə ədəbə. Sənə ziyandır yuxu, məktəbə getdən çox. Ay şəfəqli günəş var, pəncərədə parılda. Qaf hamı oyanmış, dünya nura boyanmış. Sənə ziyandır yuxu, məktəbə getdən çox. Qıçını belə saxla. Aferin. Sən ki bu boyda, uzunluqda şeiri bu başında saxlayırsan. Bu bax çox çətin şeirdir. Bu şeiri də görüm. Hə. Bilirəm ki, sənə çətin deyil. Sən onu deyəsən. Nənəsi çağırırdı ki, ay Övliyə, evə gəl, dərslərini oxu yaz, xörəyini yedincə topla oynayırdı deyə. Qız tez tapdı bahanə. Dedi ki, ay nənə, İdman idman dərsi. dərsini öyrənirəm ay nənə. Aferin. Bax şeir də budur. İdman dərsini öyrənirəm ay nənə. Çox çətin şeirdir. Yəni tələffüzü bilirəm bu nağılı əzbər bilirsən, o heç. Düz otur. Düz otur. O da nağıl. Bilirəm ki, nağılı əzbər bilirsən. Bilirəm ki, bilirsən. O dovşan Adoş. var. Şeir var burada. Mənim gözümdən qaçar, mən safam. Deyəm bu təmizlik. Təmizlik. Səhər durunca əlimdə fırça. Yudum dişimi, bildim işimi. İnanmırsan bax, dişim ağappaq. Üstüm tərtəmiz, bax beləyik biz. Aferin, aferin. Mən bilirəm ki, sən onu əzbər bilirsən. Dala otur. Dala otur. Görək başqa. Bilirəm ki, bunları oxuyursan, özün üçün oxuyursan, bilirsən. Bax çox çətin şeirdir, Bizim bax bu. qəşəng uşaqlar. Dayan, dayan. Gəlsin heyvana. Pista badam şaftalı, almı dəyi çalbalı, əmcik limon portaqa, ərcil bökən zoğa, altı cilas cilana, bu dadlı meyvələr uşaqlar xeyir var. Aferin. Bax bilirəm ki, sən bunu ziyan, yəni bunu çox çətindir. Nətər əzbərlədin onu, Adoş? Özün, mən deməmişəm ki, onu oxu. Özü oxuyub özü əzbərləyir. Aferin. Bilirəm ki, bunu ağır əzbər bilirsən. Soruşmuram. Bilirəm ki, bilirsən. Əzbər, bilirəm. Bunu əzbər danışarsan, bilirəm ki, nağıldır, danışarsan. Bilirəm ki, əzbər bilirsən. Şeydir. Şeirdir bu. Bilirsən? Şeir deyil, nağıldır mama bu. Bilirsən. Əzbər bilirsən bunu? Hə? Nağıldır axı, nağılı nətər əzbər deyəsən? Əzbər nağıldır. Amma bilirəm ki, bilirsən. Bunlar heç, bunlar rənglərdən danışır. Bunu da bilirəm ki, əzbər bilir. O nağıl. Nağılı soruşmuram. Bunu ki, bu da şeirdir, yox? Yox. Yox. Bu şeirdir. Hə. Bilirsən bunu əzbər? Rəssam günəş ertə durdu, Dayan təbiətə görək. ürək vurdu. Fırça. Fırçasını çəkdi dağa. Aha. Göy. Göy dənizə, yaşıl bağa, gah solda, gah sağda, uşaqların yarağına. Günəş gözəl bir rəssamdır, hər tərəfə rəssamı çatdı. Elə Elə bir ki, elə ki gördü axşamdır. elə ki gördü axşamdır, dağ dalda erib yatdı. Aferin, aferin. Bura qədərdir də. Belə bir parça şeir idi. Bu Aferin. şeirdir, bu da nağılıdır. Nağılı da bilirsən əzbər? Yox, nağılı mən demirəm. Mən səndən nağıl soruşmuram. Mən sənə şeir. Otur, otur orada, get otur orada. Sənə deyən var, yaxın. Get otur arxaya ver, get otur orada. İndi başqa şeirlər tapıram. Nağılları bilirəm ki, əzbər bilirsən. Şeir deyil bizlə. Bilirsən, Yox, yox, bu- bu şeir deyil. Şeir, mən səndən şeirlər soruşurum. Özü də ən çətin şeirlər olur birinci sinifdə. Bunu, hə, bax bunun ikisindədir. Göbələk çağ göbələk, ayaq papaq göbələk. Dağlarda qar əriyib, qarışardı sellərə. Sevib yaz yağışında, səpərlər bu çöllərə. Çöl dibində bitirsə, elə bir ki çətinsə, səbə yox. Çöl dibində bitirsə, elə bir ki çətinsə, Gizlənmə. gizlətmə uşaqlardan, qoy hər an görəsən. Səbətləri doldurub evə gətirsən. Aferin. Bax bu da şeir. Ah, aferin Adoş, aferin. Biz uşaq vaxtı bizim başımızın üstündə duran olmayıb, oxumamışıq. Nə bilim, ev yığışdır falan. Sonradan imtahan verib oxumuşuq. Sonradan ali təhsil meşəlikdə- qazanmışıq, işləyib. Hə. Sonradan demişik ki, Meşəlikdə oxumaq asmışam. lazımdır. Dedi çöpə cüyürə. Hara gedirsən axşam sən yürüyə yürüyə. Cüyür öz vaxtı var. Və meşəlikdə ərlənmək, vasitədə düşmək olmaz. Hı. Burada Burada ərik pəncəli. Aferin. Bax bu da bu şeir. Əzbər bilir, əzbər. Bu nağılı soruşsam, bu nağılı soruşsam əzbər deyəcək. Yox, bu Bənövşəyəm, bənövşə, düşmüşəm dilə dişə. Qızlar, oğlanlar məni dəyib taxarlar döşə. Bahar oldu açaram, qar bolandan qaçaram. Hı -hı. Başqa çiçəklər açanda mən quş olub uçaram. Aferin, aferin. Bax bizim uşaq vaxtı başımızın üstündə. Elə deyil. Əslində uşaq vaxtı Amma deyildilər ki, bunu oxu, mən əzbər dedim. Məsələn. əzbər dedin. Aslında məktəbdə deyirlər oxu. Bir dənə o çıt pıt şeiri var idi. O hansı şeirdir? Belə qəribə çətin şeir. At. Hanı? Hətta da riyaziyyatdan da şey Riyaziyyatdan da şeirlər vardı. Yəni qoy başdan bir dəqiqə. Sevinirsən şeiri. Deyər riyaziyyatdan da şeirlər Yo olur. yo yo. Sən başdan başlamadın axı. Çoxlu çevirdin sən. Bax bax. Biz uşaq vaxtı o qədər iş olurdu evdə, anamız işləyirdi. Yəni bizi oxu deyən olmurdu. Sonradan oxumuşuq biz, təhsil qazanmışıq, girmişik, getmişik, farmakologiya oxumuşuq. Hal-hazırda da işləyirik, tək idarə eləyirik hər şeyi. Yox, Ona burada görə- da şey yoxdur. Şey yoxdur. Var, burada çoxlu şeirlər vardı. Bir dəqiqə qoy mən vərəqliyim, çəkin. Burada şeirlər, riyaziyyatdan da şeirlər keçirlər. Amma yoxdur. Şeir, şeirləri hardan verirdi müəllimə sizə? Hə də var Aydın attı tıt. Hə, riyaziyyatdan da şeirlər olurdu bir dəqiqə. Bir dənə. Hə, bax bu şeiri bilirsən bu şeiri? Hə, o nədir? Doğdu günəş. Doğdu günəş qırmızı. Otur, otur. Doğdu günəş qırmızı. Can gülüm can can. Topla. Topladı oğlan qızı, can gülüm can can. Hər birimiz bir çiçək, can gülüm can can. Bağça yox. Deyəm. Bağçada yox. Hə, Bağçada doğ yox. bir bağçanın ulduz Bir bağçanın ulduzu, Can gülüm can can. Çox çətin şeirdir. Burada bir dənə də çətin şeir var idi. Adur, çox çətin. Riyaziyyatda çox çətin şeirlər olur. Hanı o çətin De şeirlər? indi bu. Lalə yox, yox. yox. Nağıl. Bilirəm ki, nağılları da əzbər bilirsən, o heç. Burada nağıl yox da. Bir də Qatar gedir sala sağa, çınqıl düşür bizim dağa, əmim oğlu Sultan ağa. Gəlin gedək oynamağa. Oynamağın vaxtıdır, qızıl gülün vaxtıdır. Ixnıqçı. çox çətin şeirdir. Bu nədir? Yox, yox. Ixnıqçıq, özü də Abdullah Şagin Hə, şeiri. ıxnıqçıq. Otur. Otur. Özü yadında qalsın ki, kimin şeiridir? Abdullah Şagin. Abdullah Şahid. Başqa şeir Abdullah var. Şahid o nədir? Başqa şeir Abdullah keçmisiniz? Şahid xatırlamıram. Burada şeirlər olur. Riyaziyyatdan da şeirləri özü əzbərləyir. Özü oxumağı o qədər Ağıllı sürətli oxumağı o qədər gözəl bilir ki, özü də əzbərləyir. Aa, Aylin buna bax. Biz bunu köçürmüşük. Ya bu nağıl oxu. Keçmisiniz bunu? Hə, amma o yazıdır. Yazıdır ki, şey, bu başqa şeir var. Başqa şeir var. Ay Aylin. Ay yox, onu Adur. keçməmişik. O Buraları keçməmisiniz. Dərsin axırıdır da. Burcu əhlə gəlib çıxasınız. Siz hardasınız indi dərslikdə? dərslikdə. Hə, deyib o burada bunu verib müəllim evə. Bunu yazarsan indi. Yaxşı. Bunu bilirsən eləməyi? Hə, orada dama çəkəcəyik, onu yazacağıq. Bura nə yazasan? 4 çıxmadı, yox. 4 üstə gələk 4 8. Aferin, aferin. Sən ki bunu azalan, toplanan, toplanan cəmi bilirsən. Sən sözüm yoxdur. 2 üstə gələk 1. 2 üstə gələk 1 bərabərdir 3. Aferin. Hə, bilirəm, bilirsən bunlar. Bunlar deməyə ehtiyac yoxdur. Sən alt-alta toplayırsan o heç. Amma az qaldı bax. Hə, amma dərsiniz buradır da, axırıncı dərsiniz buradır. Buradır. Yazmamısan hələ, yazarsan. Yox, birazdan. axırıncı dərsimiz buradır. Buranı da verib. Yox, siz hardasınız axırıncı dərs? Burada. Burada. Bunu da verib. Bərabər. Bunu da verib, bunu da verib, bunu da yazarsan. Şaxta baban. Şaxta baban, şaxtaca. Yavaş. Axırıncı dərs burada, hə, sizdə. Hə, bundan da soxa bu, Sonra soxada keçərsiz. bu, soxada bu. Hə, keçəsiz. Gəlirsiniz kitabın axırına. Kitab axırda gör. Yavaş. Birinci hissə. Get Aylin dərsinə. Soxada bu var. Aa, bu da var. Aferin, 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 aferin. Aferin. Bir dəqiqə. Burada şiir yoxdur. Şeir yox. Sürət, Azdır. al, sürətli oxu görüm bax bunu. Nə? Bunu. Hə, tez-tez sürət. Ədəd oxuda hər ədəd özündə əvvəlki, soldakı ədədlərdə böyük, sonrakı, sağdakı ədədlərdə isə kiçikdir. 17, 4 və 12 ədədlərinin ən kiçiyi, 4 ən böyüyü isə 17-dir. Bu ədədlər Ata sıra ilə yəni kiçikdən böyüyə doğru belə düzürlər. 4, 12, 17 onlar azalan sıra ilə Bəsdir, bəsdir, yəni bəsdir, bəsdir. Böyükdən kiçiyə Sənə qurban olum. Ay, doğru belə düzürlər. 17, 12, 4. Aferin. Aylin burada matematika var idi ya şey. Hanı o dünənki matematika hanı? Gətir buna bir iki sual verəcəm görüm bilir. Niyə? Paxıllığını tutdu. Bax qardaşın. Bunlar bir də sual verdi. Yox, matematika var idi. Hanı o? Onu bilməyəcək. Biləcək. Al.